علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. O postun memuru namələrə baxırdı bir bəbir. Postun memuru baxdı namələr qutuldu, hamı namələri payladı, gördü bir dənə namə qalıb. Yazıb namə be dəstə xoda verəsən. Allaha bir dəvər namə yazıb. Bedun adres, öz adresin yazıb, yazıb yetişsin Allahın əlinə, atıb posta. Məmur postunu götürdü, baxdı, dedi, axı biz bunu kimə verək, nə adresi məqsəd var, nə axı biz bilə, Allahın adresi haradı yazıb, yetişsin Allahın əlinə. Açıq adamda, ürəyin darxanda Allaha namə yaz. Allahın ürəyin darxanda imamı zamanıva namə yaz, ürək sözü yaz, ərizə yaz. Gördüm bir nəfər, qocar vaat, namə yazıb Allaha. Deyir, yığıldım dostları, karimətləri yığdım başıma, dedim Allah'a qadır, gəl namən açaq. Əlimizdən gəlsə bunu müşkülün həll eləyək, yollayaq deyək Allah müşkülü həll elədi. Naməni açdıq. Gördük bu xanım yazıb, ay mənim mehriban Allahım, sən mənim qəlbimdən xəbərim var, sənin başıva dolanım, mehribansan, məni bəlalərdən saxlarsan. Amma mən bir dənə bazı şəstə kişinin xanımıyam, ayda 5 milyon pul alar. Mənim bu ay qonağım var idi, nəvələrim gələcəkdi, qızlarım gələcəkdi, ət alacaqdım, div alacaqdım, möminlər, mütədəqinlər. Adam var aylarla ətin dadın getmir dişinin dibinə, ha. Əl üz ağzıza çatanda behiş bunların öylərindədir. Alın qoyun başsının altına. Deyir, gördüm yazın, mən bir qoca arvadam, 5 milyon bazı şəstəciyə ərimi alardım. Qonağım gələcəkdi, nəvələrimi çağırmışdım, toğ alacaqdım, ət alacaqdım, div alacaqdım, ay... Ay mənim mehriban Allahım, oğru mənim 5 milyonumu aparıb, qonaqlarımdan şərməndə olacağım, əhləyalımdan utanacağım. Xahiş eləyirəm, sən mənim dərdimi bilsən, mənim o 5 milyon tümənimi bu ay yolla. Gələn aydan özüm Allahımda, oğru bu ay aparıb da mən oğrunu hardan tapım. Baxdılar, karimətlər bir-birinə dedilər, baba 5 milyon bir şey, dəcə əmrın pulun yığaq. Hərəmiz bir pul ataq vəsətə, aparaq verək buna deyək Allah yollayıb. Çıxatdı hərə bir pul attılar vəsətə, oldu 4 milyon yarım. Bunu apardılar, qoydular paçada, üstündə yazdılar namə əz tərəfi xoda, apardılar, verdilər mənə önə. Bu namənin iki həftədən sonra cavabın yazdatdı posta, deyirlər qocurək nə yazıb? Yazmışdı ki, ay mənim mehriban Allahım, nə gözəl Allahsan, dərdlərimdən xəbərim var, müşkülatım həll oldu, məmnunam, o pulu yolladım, qonaqlıq yola saldım. Ay Allahım, mən səndən 5 milyon istəmişdim, sən mənə 4 yarım yollamışdın, bilirəm onu karimandanı post götürmüşdülər, o 500 günəli. Adamlar hamıya bədbindir, baba elə bunlar bədbəxlər veribdir onu sənə. Bittilər hamıya bədbindilər, bittilər hamını oğru gözü ilə görə, bittilər apardılar, çatdılar, biz bədbəxtik, məmləkət bir utubu seviranədir gedir dərənin təkini, heç də o cür deyil. Pezeşkidə hərfə əvvəli vırırıq, baxın öz amarları ilə. Nizamidə dəhkəşvər mərtəri dünya yox. Bizim döhtürümüz yoxudur ki, yadıza gəlir də Pakistan, Əfqanistan, Ərzbi, Huzur, Hindistan döhtürləri gələrdilər. Nə dilim bilərdik, nə dərdimizi deyə bilərdik. İndi hər ələn bizim kətdən döhtür var, sizin də kətdə vardır, şəhrizdə də var. Dünyanı basavada alıb dəlhəmdülillah.